Xəstəliyin təsdiqi üçün aparılan testin nəticəsi orta hesabla 24 saat ərzində açıqlanır. Oxaz xəbər verir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında tibbi ərazi bölmələrinin İdarəetmə Birliyinin yolxucu xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev deyib. Onun sözlərinə görə koronavirusa yoluxma diagnozu PCR üsulu ilə aparılır. Testlərin nəticələri 6 saat ərzində açıqlanır. Amma test nəticəsinin sistemə yüklənməsi bir qədər vaxt alır. Buna görə nəticənin açıqlanması gecikə bilər. Digər tərəfdən xəstəliyin sayı artdıqca müraciətlərin sayı da çoxalır. Əliyev əlavə edib ki, koronavirusa yoluxma sayında artım olarsa, karantin rejiminin müddəti artırıla bilər. Mənbə oxu.az saytından.